Prezident İlham Əliyev dəfələrlə özəl bankları tənqid edərək onların fəaliyyətindən məmnun olmadığını açıq şəkildə bəyan edib və təbii ki, bu tənqidlər üçün çox ciddi əsaslar var. Zaman keçdikcə banklarda istehlak kreditləşməsinin həm payı, həm də həcmi artmaqda davam edir. Bu problem hal-hazırda MDB ölkələrinin əksəriyyəti üçün aktualdır. Bu, ondan xəbər verir ki, banklar iqtisadiyyatın real sektoruna maraq göstərmir və istehlak kreditlərinin təqdim olunmasına üstünlük verirlər. Bu vəziyyətin meydana gəlməsinin subyektiv səbəbləri olsa da, obyektiv səbəblər üstünlüyü təşkil edir. İlk növbədə real sektorda risk dərəcəsinin yüksək olması səbəbindən banklar sözü gedən sektora kredit ayırmaqdan tamamilə imtina edirlər. Burada əsas risk isə ondan ibarətdir ki, real sektora yönəldilmiş vəsaitlərin qaytarılmasında müəyyən problemlər hökm sürür. Real olaraq, aşağı məbləğdə istehlak kreditləri təqdim etmək və vəsaitlərin geri qaytarılmasında heç bir problem yaşamamaq banklar üçün daha cəlbedici və asan görünür. Xülasə, belə bir vəziyyətin müşahidə olunmasının başlıca səbəbi risklərin mövcudluğudur. Salam, hər vaxtınız xeyir. Bugün bankların fəaliyyətindən, daha doğrusu fəaliyyətsizliyindən danışacağıq. Əminəm ki, Azərbaycanda elə bir adam tapılmaz ki, banka ayağı dəyməsin, faiz dərəcələrinin əli, daha doğrusu cibi yanmasın. Eyni zamanda bizim üçün bugünləri bankların real sektora maraq göstərməməsi də müzakirə predmeti olacaq. Həm söhbətim keçmiş maliyyə nazirimiz Fikrət Yusifovdur. Fikrət müəllim, xoş gəlmişsiniz. Xoş gəlmiş. İlk olaraq soruşmaq istəyirəm, niyə banklar daha çox istehlak kreditlərdə meyil edirlər? Bax, son illərin ən aktual mövzularından biri, söhbətlərindən biri məhz bax bu sizin qoyduğunuz sualdır. Yəni bankla bağlı olan söhbətlər, suallar ortaya çıxan kimi ilk öncə bu məsələ qaldırılır. Niyə görə banklar istehlak kreditləri verməkdə maraqlıdırlar? Niyə görə onlar biznesə üz tutmurlar? Niyə görə onlar iqtisadiyyata üz tutmurlar? Və bu mövzu dəfələrlə ölkə başçımızın keçirdiyi müxtəlif müşavirələrdə 2015-ci ildən bu tərəfə xüsusilə 2014-cü ilin ortalarından dünya bazarlarında neftin qiymətləri ki, kəskin şəkildə aşağı düşdü və Azərbaycan hökuməti, Azərbaycan prezidenti post-neft dövrünü elan elədi və bu post-neft dövrü artıq bu ötən dövr ərzində, elan olunduğu vaxtdan ötən dövr ərzində iqtisadiyyatın lokomotivinə çevrilibdir. Bəyək, sujetdə də öncə bu haqda fikirlər səsləndi. Belə bir dönəmdə iqtisadiyyata, bankların iqtisadiyyata üst tutması çox önəmli bir məsələdir, çox bir vacib məsələdir. Ancaq çox təəssüf ki, rəqəmlər, faktlar, statistika bu dönəmdə, yəni bax o ötən vaxt ərzində, 2015-ci ildən bu tərəfə keçən bir vaxt ərzində elə bir ciddi dəyişikliyin baş vermədiyini göstərir. Yəni, niyə, bankar, nədir? Əsas ciddi səbəb nədir? Səbəb bundan ibarətdir ki, daha asan yolla daha çox qazanc əldə eləmək. Gəlin, yəni istehlak krediti daha asan yolla. Rəqəmlərin dili ilə deyək də, məsələn, deyək ki, istehlak kreditini bank verəndə ilk öncə ona çox baş sındırmaq lazım deyil. Deyək ki, vətəndaşın hər hansı bir zəmanəti varsa, hər hansı bir girovu varsa və yaxud da ki, onun deyək ki, əmək haqqı kartı onun girov kimi çıxış eləyə bilirsə, burada çox sadədir, 2x2 bərabərdə 4, ona həmən vətəndaşa kredit rəsmiləşdirilir, özdə kreditin faizi yüksəkdir. Bugün banklarımızın əksəriyyəti indinin özündə, baxmayaraq ki, Mərkəzi Bank yaxınlarda uçot dərəcəsini demək 11% yendirdi. Bəli, yendirdi, bəli. Amma bunun bu faiz dərəcələrində təsir eləmədi, Fikrət müəllim. Yenə də təsir eləmədi. Yenə də banklar o dediyimiz istehlak kreditlərini 30%-ə qədər, 29.9% ilə demək vətəndaşlara verirlər. Bax, bu krediti təbii ki, istehlak kreditini belə asan yolla verib, tam zəmanət əldə edib, yaxşı qazanc əldə eləməyi tərəzinin bir gözünə qoyub, digər gözündə isə biznesə, iş adamına kredit vermək, təbii ki, o krediti 30% ilə vermək olmaz. Burada haradasa 17-18, bugünkü Azərbaycan maliyyə bazarının reallıqları prizmasından mən çıxış edirəm. Deyək ki, verilsə, hətta bu da yüksəkdir. Verilsə belə, bank biznes planı öyrənməlidir, bank risklərin hamısını təhlil eləməlidir, bank reallıqların hamısını götür-qoy eləməlidir və bank o planla, biznes planla, yəni həmən qurulacaq müəssisə ilə işləməlidir. Yəni, burada təbii ki, zəhmət çəkmək, işləmək, nəzarət eləmək tələb olunur. Ancaq o istehlak krediti dediyimiz kreditdə isə bunlar tələb olunmur. Yəni, bu nöqtəyi nəzərdən daha asan yolla bank qazanc əldə eləmək istəyir. Ancaq
bir məsələ. Burada eyni zamanda risk məsələsini bank daha çox önəm verir. Bəli, risk də bilirsiniz nədir? Riski də bank gözü yaradır. Yəni bu gün əgər vətəndaşla bank arasında adicə 1000 manata görə problemlər yaşanırsa, milyonlarla başa gələcək layihələrdə təbii ki risk ehtimalı var. Bilirsiniz necədir bu? Dünyanın keçdiyi yol var. Dünya bank sisteminin keçdiyi yol var. İnkişaf etmiş ölkələrdə xüsusilə deyək ki, məsələn son dövrdə, son 10 illiklər ərzində Cənub Şərqi Asiya ölkələrində iqtisadiyyatın inkişafında, onun yüksəlişində bankların rolu hansı dərəcədə oldu, hansı yerdə oldu? Yəni bank öz sözünü deməlidir. Burada qorxmaq lazım deyil. O riskləri də minimuma yendirmək mümkündür. O riskləri də ölçmək mümkündür. Əgər təbii ki, bank biznesə də, biznes layihələrə də, iqtisadiyyatın hər hansı bir sektoruna, sahəsinə də kredit verərkən onu da istehlak krediti kimi asan yolla rəsmiləşdirib bir kağıza baxıb onu o krediti verirsə, o kreditin qayıtma ehtimalı az olacaqdır. Bank ölçməli, biçməli və reallıqları olduğu kimi dəyərləndirməlidir ki, bu layihəyə kredit vermək olar, yoxsa olmaz. Siz göz yumulu verəndə təbii ki, o kreditlər qaydan deyil. İlk 3 ayın sizcə istehlak kreditlə bağlı göstəricilər nə deyir? Göstəricilər çox təəssüf ki, məsələn, 2015-ci ilin göstəriciləri ilə praktik olaraq heç nə ilə fərqlənmir. Gəlin, bax, rəqəmlərin dilindən bir də danışaq. Son 3 ayda, yəni 1-ci rübə ərzində, cari ilin 1-ci rübə ərzində 11.7 milyard manat kredit verilibdir. Ümumi kredit qoyuşdur banklar. Bunun 4.6 milyard manatı və yaxud da təxminən 40 faizi o dediyimiz istehlak kreditlərdir. Sonra görə cənab prezident çağırışlar eləyirdi. Bax, o 2015-ci ilin demək 2014-18-ci ilin demək regionların sosial-iqtisadi inkişafının demək birinci il dönümünə həsr olunmuş müşavirədə cənab prezidentin sözlərini bax birbaşa oxuyuram. Bank sektorunun əsas fəaliyyəti yeni məsələlərin yaradılmasına, iş yerlərinin açılmasına yönəldilməlidir. Yəni yol göstərilir, istiqamət verilir. Ancaq gəlin baxaq görək bugünkü portfeldə bu 3 rübün, 3 ayın demək 1-ci rübün 3 ayın nəticəsi artıb bəllidir ki, cəmi kənd təsərrüfatından cəmi 451 milyon kredit verilib ki, bu ümumi portfelin 3.9%-ni təşkil edir. Sənayeyə 654 milyon kredit verilib ki, bu da ümumi portfelin, yəni 11.7 milyard kredit qoyuluşunun cəmi 5.6%-ni. Nəzərə alsaq ki, kənd təsərrüfat sahəsi strateji bir dəqiqə məqamdır bizim üçün. Strategidir və demək real sektorun aparıcı sahəsidir və bu sahəyə dövlət nə qədər önəm verir, nə qədər kömək edir, dəstək verir və ona görə də bax cənab prezidentin başqa bir çıxışında onlar dövlətə lazım olan sahələri investisiyaya yatırmalıdır. Yəni banklara özünü tutmalı. Kredit verməlidirlər. Qeyri-neft sektoru demək dedikdə əlbəttə ki ilk növbədə kənd təsərrüfatı, sənaye, istehsal və demək emal məsələlərini nəzərdə tuturam. Bu cənab prezidentin səsləndirdiyi fikirlərdir. Və nəhayət ki 2016-cı ilin yekunlarında həsr olunmuş müşavirədə prezident öz etirazını açıq şəkildə qoydurduğa ki, bizim iqtisadiyyatımıza ən böyük zərbəni vuran da banklardır. Yəni, təsəvvürcə gətirin ki, bank sektoruna bu qədər yardımlar edilir, köməklər edilir. Bu gün əmanətlər... Bax, bu məntiqi davam olaraq, sizin sözünüzün davam olaraq bir şey sual vermək istəyirəm. Bax, bu qədər ki, dəstək var dövlət tərəfindən banklara. Yəni, bu göstərici də ki, təbii ki, adekvat deyil dövlətin dəstəyinə, düzdürmü? Ola bilərmi ki, banklar müəyyən imtiyazlarından məhrum olsun? Yəni ki, bu şeylərə cəlb olunmaq üçün. Bilirsiniz, biz imtiyazlardan məhrum eləmək problem deyil. Sadəcə olaraq dövlətin kursu bu deyil. Dövlət sadəcə olaraq bütün səyləri bir araya gətirib bank sektorunu qaldırmaq istəyir və bugün bu islahatlar gedir. Baxın, son bir neçə il ərzində 11 bank bağlandı, sıradan çıxdı. Bugün 30-a qədər bank var. Ancaq yenə də o iqtisadiyyata yanaşımda, real sektora yanaşımda, biznesə yanaşımda hələ ki, deyək ki, ciddi bir dəyişiklik, nəzərə çarpacaq bir dəyişikliyi biz müşahidə edə bilmirik. Bax, bu yaxşı hal deyil. Ona görə də banklar fikirləşməlidir. Biz yenə də təkrar edirəm. Keçilmiş yol var, təcrübə var. Əgər bankların biznes layihələri maliyyələşdirməkdə, kreditləşdirməkdə çətinlikləri varsa, problemləri varsa, bu sistemi yaxşı bilmirlərsə, bu öz mütəxəssislərini dünyanın aparıcı banklarına göndərsinlər. Orada bir məktəblər keçsinlər, kurslar keçsinlər, öyrənsinlər ki, bu kreditləri necə vermək lazımdır və necə qaytarmaq lazımdır. Banklarımızın vəziyyəti necədir? Yəni, o iri layihələrin inkişafında bunların maliyyə dəstəyi, yəni maliyyə imkanları normaldır mı? Baxın, birinci rübünün nəticələrinə gəlin, baxalım. Əslində, 30%-də istehlak krediti verən bank sistemində rüb yaxşı mənfəətlə zərərlə yekunlaşıb. Nə ilə bağlıdır bu zərər? Yenə də fəaliyyətin düzgün qurulmaması ilə mən hesab eləyirəm. Düzgün tənzimlənməməsi ilə. Yəni, bilirsiniz, məsələn, indi başqa bir rəqəmlər gətirir.
2015-ci ildə o pis kreditlər, yəni qaytarılması çətin olan kreditlər, əgər ümumi kredit qoyuluşunda hardasa deməli ümumi onun xüsusi çəkisi, yəni pis kreditlərin xüsusi çəkisi hardasa 7%-dən bir qədər artıqdırsa, indi artıq bu birinci rübdə həmən o pis kreditlərin, yəni qaytarılmasında problem olan problemli kreditlər 15%-ə yaxınlaşır. Yəni bu o deməkdir ki, aparılan kredit siyasətində bir dönüş eləmək lazımdır. Sözün həqiqi mənasında islahat eləmək lazımdır. Bax, bu gün bizim real sektorun kreditə olan tələbatı indiki qədər heç vaxt belə yüksək olmamışdır. Bu gün Azərbaycan manatı sabitdir. Artıq əmanətlər son 3 il ərzində manatla əmanətlərin həcmi 11%-ə qədər artıbdır. Yəni bu yaxşı tendensiyadır. Yaxşı rəqəmdir. Xarici valyutada əmanətlər azalır. Xarici valyutada kreditlər azalır. Yəni bu Azərbaycan manatına güvənin artması, inamın artması deməkdir. Bu fonda banklar da bir dönüş etməli, iqtisadiyyata üst tutmalı və iqtisadi biznes layihələrin kreditləşdirilməsinə Kənd təsərrüfatının inkişafı üçün o kreditlərin verilməsi yəqin ən vacib şərtlərdən biridir. Amma burada məsələ girovla bağlı problemlər yaranır, Fikrət müəllim. Yəni rayonunda, əyalətdə verilən kreditə görə paytaxtda bir daşınmaz əmlak tələb olunur girov olaraq. Yəni bu şərtlər necə dəyişmək olur? Bu da təbii ki, yaxşı hal deyil. Təbii ki, yaxşı hal deyil. Əgər rayonda kiməsə kredit verilirsə, bunun üçün Bakı şəhərində deyək, girov tələb olunursa, o hər adamın belə girov vermək imkanı yoxdur, girov qoymaq imkanı yoxdur. Ona görə mən hesab edirəm ki, burada yanaşım dəyişilməlidir. Yanaşım tamamilə dəyişilməlidir. Əgər kəndçi doğrudan da real olaraq öz torpaq sahəsində əkib, becərib bunu ortaya qoyacaqsa, bu məhsulu öz də bilirsiniz, bizdə demək xüsusi bir struktur yaradıldı ərzaq məhsullarının tədarükü ilə bağlı. Yəni deyək ki, ən azından o struktura təhvil verəcəkdirsə, bu nəyə görə burada risklər başqa cürə dəyərləndirilməlidir. Nəyə görə burada risklər yüksək götürülməlidir? Mən isə bilirəm, götürülməli deyil. Bir kəs ki, birinci il deyil ki, ya ikinci il deyil ki, illərlə də əkir. Buna sadəcə olaraq bank tərəfindən bir nəzarət eləmək lazımdır. Real gedib baxmaq lazımdır. Doğrudan da bu kəndçinin bu torpaqda bu məhsulu əkib, becərib bu nəticəni hasil edəcəkdirsə, ona kredit vermək olar. Və vermək də lazımdır. Onun üçün girov yəni kiçik və orta sahibkarlığın inkişafı baxımından çox önəmli məsələdir. Çox önəmli bir məsələdir. Məsəl üçün, mənim əlimin altında bir rəqəm var. Avropada elə eyni zamanda Yaponiyanın özündə fikirət mənim. Bəli. Ümumdaxili məhsulun 60-70% kiçik və orta sahibkarların payına düşür. Bizdə necədir vəziyyət? Tək Yaponiyada deyil, bu dünyanın əksər ölkələrində belədir. Ümumi daxili məhsulda bu kiçik və orta biznesin payı hər yerdə yüksəkdir. 70%-ə qədərdir. Yəni ortalama götürsən sadəcə 70%-ə qədər. Bax, bu baxımdan da bax bu gün bank sektorunda Amerikada bu rəqəm 30-40% arasında oynayır. Oynaya bilər bu, hardasa biraz oynaya bilər. Ancaq Avropa ölkələrində məsələn mən bilirəm ki, hardasa bu daha yüksək rəqəmlərdən ölçülür. Yəni aparıcı bir sahədir, iqtisadiyyatda aparıcı bir sahədir. Bu sahəyə üst tutmaq lazımdır. Bu sahəyə kredit vermək lazımdır. Yenə deyim, bu gün əgər ortalama bank 27%-dən 28%-dən nəticə etibarilə bank və bank olmayan kredit təşkilatları, biznes kreditləri, indi açıb onların internetdə saytlarından, səhifələrindən baxmaq olar. Açırsan biznes layihəsinə 27%-dən kredit təklif eləyir. Soruşursan ki, öz-özünə sual edirsən ki, Azərbaycanda inflyasiya bir rəqəmli ölçü vahidi ilə ölçülür. Necə ola bilər 27%-lə kredit verilsin bu biznesə? Hansı biznes gəlib bu krediti götürüb, işlədib qaytaracaqdır? Yəni, bunu fikirləşmək lazımdır. Sanki bir fikir yaranır ki, bu rəqəmlər, bu faiz ona görə qoyulubdur ki, heç kim gəlib biznes krediti almasın. Yəni, bu mümkün deyil, real deyil, bunu almaq mümkün deyil. Burada sizcə qarşılıqlı etimad məsələsi problem deyilmi? Yəni, bankın kredit alanda banka etimad məsələsi sıfır səviyyəsindədir artıq. Yəni, vətəndaş aldadılığını bərbaşda bilir, bank da riskləri, yəni qaytarmamaq ehtimalını nəzərə alıb verir ki, nə olar. Yəni, problemli kreditlərin sayı günü-gündən artmaqda davam edir. İndi də, məhz ehtimad məsələsi banklara marağı da azaldı. Bax, bu çox pis bir saldır. Yəni, doğrudan da belə bir tendensiya, belə bir ənənə varsa, bu çox bir pis saldır. Demək, kim kimi aldatdı da, yəni, bank yüksək faizlə verir ki, bu kredit... Maksimum dərəcədə çalışır tərəflər ki, allanmasın, amma iki tərəfdən biri allanır da nəticədə. Elə
bizim halda, yəni bax bu istehlak kreditlərinin xüsusi çəkisinin ümumi kredit portfelində bu səviyyəyə gəlib çatdığı bir dönəmdə və onun faizinin hardasa 28-30%, 27-30% civarında olduğu bir dönəmdə hər iki tərəf uduzur. Baxın, banklar yenə deyirəm, birinci rübin yekunlarına görə əslində bu qədər yüksək faizlərlə kredit verən banklar mənfəətlə işləməli idilər, onlar ziyanla fəaliyyətlərini yedirlər. Vətəndaş inir, vətəndaş itirir, vətəndaş əmlakını itirir, vətəndaş gəlirini itirir, vətəndaş məhkəməyə çəkilir. Yəni problemlərlə üz-üzə qalır. Yəni hər iki tərəf uduzur. Hökumət müəllim, bu məsələləri yoluna qoymaq üçün Maliyyə Bazarı Nəzarət Palatası yaradıldı. Bəli. Bu Maliyyə Bazarına Nəzarət Palatasının nəzarəti bu dəqiqə qənaət bəxşdimi sizcə? Bilirsiniz, bu dəqiqə islahatlar gedir. Təbii ki, islahatlar aparılan bir dönəmdə Maliyyə Bazarlarına Nəzarət Palatası da çalışır ki, maksimum nələrsə etsin. Nələr eləyib? Məsələn, nəyi misal çəkə bilərsiniz? Deyək ki, kreditlərin verilməsində, onların qaytarılmasında və ümumiyyətlə vəsaitlərin hərəkətində bank sisteminə ümumi nəzarətin aparılmasında indi bax son cənab prezident bir neçə gün bundan öncə bank sistemində demək banklar haqqında qanunda dəyişiklik elədi ki banklar artıq borçludurlar ki kredit götürən tərəf haqqında mütləq Maliyyə Bazarlarına Nəzarət Palatasına məlumat versinlər ki həmin məlumat palatanın təşkil elədiyi xüsusi reyestrə daxil edilsin. Yəni, elə olmasın ki, səhər deyək ki, Eldəniz müəllim gəlib bir bankdan kredit götürübdü, ikinci banka müraciət edəndə artıq o reyestrdə bu qeydiyyatı alıb. Mərkəzləşdirilmiş bir nəzarət. Mərkəzləşdirilmiş. Bu nöqtəyi nəzərdən, təbii ki, Nəzarət Palatası, Maliyyə Bazarlarının Nəzarət Palatasının rolu xüsusidir, məxsusidir. Amma bugün, yenə də deyirəm, bugün bizdə əgər ortalama kredit faizi çox yüksəkdirsə və eyni zamanda mən sizə deyim, regionlar üzrə isə çox fərqlidir. Bu da çox bir xoşa gəlməyən bir haldır. Təsəvvürcə gətirin, ümumi kredit portfelində böyük bir həcm, haradasa 82%-ə qədər kreditlər Bakının payına düşür. Bakının payına düşür. Yerdə qalan kreditlər Abşeron rayonu və digər bizim iqtisadi demək, zonalarımızın payına düşür. Ancaq Bakıda demək bu kreditin ortalama faizi haradasa 10%-dir. Regionlar var ki, o regionlarda 21, 22, 23%-ə gəlib çıxır. İndi biz əgər regionların inkişafından danışırıqsa və bunun üçün hökumətimiz, dövlətimiz bütün səylərini bir araya gətirirsə, 22%-lə kredit verməklə biz regionda... Mərkəzi bank bu faiz dərəcələrinin nəzarət mexanizmi var? Belə birbaşa nəzarət yoxdur. Orada demək ölçülər var da, aşağı-yuxarı hədlər var. Deyək ki, uçaq dərəcəsi bugün deməli 11%-dirsə, onun aşağı həddi ilə yuxarı həddinin arası var. 8%-dən 14%-ə qədər. Ortalamada 11% gəlir, çıxır, deyək ki, haradasa. Belə olan bir halda o sərhədlər qoyulur. Ondan bu tərəfə bank nə eləyə bilər ki? Bank, məsələ, deyək ki, özəl təşkilatdır, özəl qurumdur. Bu, öz məhsulunu satır. Bu təşkilat öz məhsulunu satır. Və bir günləri o məhsul alınır. 29%-dən, 30%-dən o məhsul alınır. Və ona görə də o... Yəni, alınırsa, tələbat varsa, bank o halda niyə faiz dərəcələrin aşağı salmalı? Bank indi biz bir tərəfdən qınıyırıq ki, belə bir yüksək faizlərdən kreditlər verirsiniz. Ancaq digər tərəfdən insanlarımız bu kreditləri gedib götürürlər. Çox təəssüf ki, bir çox hallarda ölçmədən, biçmədən, hesablamadan, öz ailə büdcəsinin risklərini sığortalamadan gedib bu kreditləri götürürlər. Bax, çox adamların problemləri bununla yaranır. Mən məsələ, çoxlu adamlar tanıyıram ki, hansı ki mənə müraciət eləyiblər. Maliyyəçi kimi, deyək ki, bu işləri bilən az çox bilən adam kimi. Araşdırırsan ki, krediti nə üçün götürmüşsən? Adi bir məişət məsələsini həll eləmək üçün. Bu insan krediti götürəndə düşünməyib ki, mən bunu nə ilə qaytaracağım, necə qaytarabilməyəcəm. Yəni, ona o krediti imzalayı götürmək anına qədər maraqlı olur ki, krediti götürür. Amma təyinat üzrə xərcləmir də təbii ki. Hə, təyinat üzrə xərcləməyibdir. Təyinat üzrə xərclənən kredit, əgər biznes layihəsi üzrə götürülürsə, bu mütləq qayıtmalıdır. Çox təəssüf ki, bax, bu tendensiyada, bu ənənədə çox bir xoşa gəlməz bir şəkildə gəlib çatır bizdə. Krediti bir adından götürürlər və tamam başqa bir təyinata istifadə edirlər. Bax, bankların da nəzarət mexanizminin zəifliyi bax, burada ortaya çıxır. Fikrət müəllim, bax, az əvvəl söhbət elədiyiniz mövzuya yenidən qayıtmaq istəyirəm. Qeyri-neft sektoruna bankların maliyyə ayırması, yatırılması üçün, yəni o fonda görünəcək riskləri
hansı formada azaltmaq olar, minimum endirmək olar ki, banklar daha rahat şəkildə bu sektora meyl eləsinlər, real sektora? İşləmək lazımdır. Bank müəssisə ilə işləməlidir, biznes layihə ilə işləməlidir. Yəni, bank biznes layihəyə kredit ayırırsa, zəhmət çəkib onu peşəkarcasına o layihəni araşdırmalıdır. O layihədəki riskləri hamısını safçılıq eləyib masanın üzərində qoymalıdır ki, burada risklər hansı səviyyədədir. Yox, əgər bank biznes layihədə vətəndaşa istehlak krediti verdiyi şəkildə kredit verəcəksə, təbii ki, o kreditlər geri qayıtmayacaq və orada risklər başdan yuxarı olacaq. Bax, bizim biznes layihələrinin, iqtisadiyyatın kreditləşdirilməsində bank sektoru tərəfindən, problemlərin kökündə dayanan dediyim bax, bu məsələdir. Ona görə mən banklara bir neçə dəfə mətbuat səhifələrində də çağırışlar edirəm. Ya bunu öyrənin, edin, əgər öyrənmək isə burada çətindirsə, təcrübə var, dünyanın aparıcı bankları var, yaxşı bu yolu keçmiş banklar var, mütəxəssislərinizi göndərin, qoy burada müxtəlif kurslar keçsinlər, öyrənsinlər ki, biznes layihələr necə kreditləşdirir, risklər necə hesablanır, yəni bu nə çətin bir şeydir. Və mən hesab eləmirəm ki, bizdə bunu bilmirlər. Və bank sistemində, bank sektorunda azdır mütəxəssislər oturub, sadəcə onlar təmbəli eləyirlər. 30% istehlak krediti verib, əmək haqqı ödəniş kartı ilə onu sığortalamaq və yaxud da ki, bir zamin gətirib onun zaminliyi ilə kredit vermək və həmin krediti geri almaq daha çox-çox asandır. Nəinki hansısa biznes layihənin üzərində baş sındırıb, onun təhlil eləmək, onun risklərini ölçmək, ortaya qoymaq və ondan sonra qərar qəbul eləmək ki, bu layihəyə kredit vermək olar, yoxsa olmaz. Bax, burada haradasa bir təmbəllik və... Amma burada bankların da maraq olmalı, daha çox qazanmaq şansları, ehtimalları var. Yəni, o real sektora pul yatıranda bankın da gəlirləri təbii ki, artmalıdır. Təbii ki, bank... Yəni, istehlak kreditini nə qədər qazanacaq? Bank istehlak kreditini verir, deyək ki, 6 aylıq, 1 illik. Bank uzun müddətli kredit verə bilər, deyək ki, 5 illik, 7 illik normal bir faizlə ondan daha çox qazana bilər. Ondan daha çox qazana bilər və bütün dünyanın bank sektoru, bank sistemi belə işləyib, məsələn, banklar bəyəm... Hansı sektora daha çox bankların pul yatırması, vəsait yatırması məqsədə uyğun olar sizcə? Bizdə bugün bütün sahələrə, yəni demək ki, neft sektorunun, real sektorunun bütün sahələrinə, xüsusilə də sənaye sahəsinə, xüsusilə də aqrar sektora, sadəcə olaraq, yenə deyirəm, o layihələri normal işləmək lazımdır, onlar layihələrin üzərində normal iş aparmaq lazımdır. Yəni, bank mənəmsə, mən real inanmalıyam ki, kredit verdiyim tərəf bu torpaqda bu məhsulu əkib, bu nəticəni hasil edəcəkdir və mənim kreditim də qaytaracaqdır, öz problemini də həll edəcəkdir. Bunun üçün nə lazımdır? Gedib yerində baxmaq lazımdır. Yerində gözünlə görüb inanmaq lazımdır ki, bu adam doğrudan da bu torpaqda bu məhsulu əkəcək. İndi orada təbii ki, 3-5% risklər bütün kreditlərdə var, o olmalıdır. Təbii, ola bilər də ki. Bilən, təbii fəlakət ola bilər, filan ola bilər. Onun da sığortası var. Oradan sığortası var, oradan vəziyyətdən çıxış olur kimi sığortası var. Bundan da vəziyyətdən çıxmaq olur. Yəni, burada üst tutmaq lazımdır. Ölkə prezidentinin, Cənab İlham Əliyevin çağırışları, bax, məhz bu istiqamətdə ki, bugün real sektor ölkə iqtisadiyyatının lokomotivinə çevrilibdir, əsas aparıcı qüvvəsinə çevrilir. Bugün bizim real sektordan cəmi 3 ayda ixracımız haradasa 37%-ə qədər artıbdır. Bu, biz keçən verilişlərdə rəqəmi səsləndirdik. Bu nə deməkdir? Bu deməkdir ki, biz o sektorda artıq inkişaf templərini ortaya qoya bilmişik. O sektor artıq böyük sürətlə inkişaf edir. Qeyri-neft sənayesi 10% arta bilibdir bir rüb ərzində. Bu nə deməkdir? Bu deməkdir ki, bəyan olunmuş kurs artıq reallaşdırılır və bu dönəmdə bankların iqtisadiyyatı... Kənarda qalması heç cürə məqsədə uyğun deyil, təbii ki. Bankların iqtisadiyyatı üst tutması çox önəmlidir, çox vacib. Çox sağ olun, Fikrət müəllim. Təşəkkür edirəm, dəvətimizi qəbullədiniz, həmsöhbətimiz oldunuz. Təşəkkür edirəm sizə. Bir daha xatırladım ki, həmsöhbətim keçmiş maliyyə nazirimiz Fikrət Yusufov idi. Biz onunla bankların real sektora maraq göstərməməsinin səbəblərini araşdırdıq, danışdıq. Biz mütləq görüşəcəyik, təbii ki, sağlıq olsun.